Azərbaycanda qızıl zinət əşyalarını nağd pulla almaq olmayacaq. Qanuna edilən dəyişikliyə görə qiymətli daşların və metalların, onlardan hazırlanmış məhsulların alqı-satqısı üzrə ümumi məbləği 15 min manatdan artıq olan ödənişlər nağdsız qaydada aparılacaq. Bəs bu qərar bazara necə təsir edəcək? Qiymətlər artacaq mı? Qiymətli metallar və qiymətli daşlar haqqında qanuna edilən dəyişikliklər qiymətlərin artımına səbəb olacaq. Bu qaçılmaz görünür fikrimcə və düşünürəm ki, son nəticədə biznes subyektləri həmin o artan xərclərini istehlak bazarına, yəni istehlakçılara, əhaliyə doğru istiqamətləndirəcəklər ki, bu da son nəticədə qiymətlərin artımına səbəb olacaq. Ekspert deyir ki, bununla yanaşı süni qiymət artımına şərait yaradan amillər də aradan qaldırılmalıdır. Əks halda bahalaşma insanların maddi imkanına mənfi təsir göstərəcək.